Hər vaxtınız xeyir, yola baxsınız. Paytaxt Bakıda və Abşeron yarımadasında artıq bir neçə gündür ki, anormal hava şəraiti davam edir və bu anormal hava şəraiti ilə bağlı bizə daha ətraflı məlumatı Milli Hidrometeorologiya Departamentinin direktoru Umayra Tağıyeva məlumat verəcək. Salam, havanın sürprizlərindən danışanda elə bu ilin dekabr ayını misal kimi göstərmək olar. Həqiqətən də nəinki Azərbaycanda, nəinki Bakıda, deməli, region ölkələrdə, qonşu ölkələrdə, xüsusən də Rusiyada, Moskvada hər gün rekord göstəricilər qeydə alınmaqdadır. Bakıda və Abşeron yarımadasında havanın temperaturu dekabr ayında çoxluq norma ilə müqayisədə 3.4 dərəcə yüksək olub. Ən yüksək temperaturu isə bu dövr ərzində müşahidə olunub ayın 24-də maksimal temperatur paytaxtda 15.4 dərəcə təşkil edib ki, bu da çoxluq norma ilə müqayisədə 6.2 dərəcə yüksəkdir. Yağıntılara gəldikdə isə yağıntılar ölkə ərazisində norma ilə müqayisədə azdır. Əksər rayonlarda aylıq normanın cəmi 6.54% təşkil edir. Yalnız Bakıda və Abşeron yarımadasında düşən yağıntının miqdarı iqlim norma göstəricilərinə yaxındır. Yaxın günlər ərzində biz hava şəraitində mühüm dəyişiklik gözləmirik, lakin həftənin son günlərində havanın temperaturu bu günlərlə müqayisədə 2-3 dərəcə aşağı inəcək və yanvar ayında gözlənilən hava şəraiti demək olar ki, hamını maraqlandırır və biz ümumi tendensiya haqqında məlumat verə bilərik. Belə ki, adətən yanvar ayında orta minimal temperatur müsbət olur, yəni 2.4 dərəcə təşkil edir. Bu o deməkdir ki, yanvar ayında şaxtalı günlərin sayı o qədər də çox deyil və ümumiyyətlə son 30 ili biz deməli təhlil etsək, cəmi 4 dəfə yanvar ayında orta minimal temperatur 0 dərəcədən aşağı olub, yəni şaxtalı günlər müşahidə olunub. Ümumdünya Meteorologiya Təşkilatının xüsusiləşdirilmiş mərkəzlərdən alınan məlumatlara əsasən deyə bilərik ki, yanvar ayında havanın orta temperaturu normadan bir qədər yüksək olacaq. Yəni, dekabr ayında müşahidə olunan ümumi tendensiya yanvar ayında da qeydə alınacaq. Ümayrə xanım, dediniz ki, yanvar ayı normadan yüksək olacaq. Normadan yüksəkdirsə, bu qarı gözləməyə dəyərmi, yoxsa? Biz yalnız ümumi tendensiya haqqında məlumat veririk, yəni temperatur rejimi, orta temperatur, orta göstəricilər, norma göstəricilərindən 0.5 dərəcə yüksək olacaq. Bəzi günlərdə bu fərq 2-3 dərəcədə təşkil edə bilər. Lakin o demək deyil ki, yanvar ayı ərzində şaxtalı günlər olmayacaq, yəni qar müşahidə olunmayacaq. Belə bir proseslər gözlənilsə, 2-3 gün qabaqcadan məlumatlar əhaliyə təqdim olunacaq. Yəni, dünya təcrübəsində ümumiyyətlə proqnozlar, aylıq proqnozlardan danışanda yalnız ümumi tendensiya haqqında məlumat vermək olur. Konkret günlər üzrə, yəni belə, heç bir ölkədə belə bir məlumatlar təqdim olunmur. Oldu, çox sağ olun, Mayxanım. Real TV-yə baxdınız, realı izləməyə davam edin.